ABO, ELİF, Üzən məktəblər, dünyanın fərqli məktəbləri. Hər ölkənin fərqli təhsil sistemi və məktəbləri var. Özünə məxsus qanunları və binaları olan məktəblər hər kəsin təəccübünə səbəb olub. Lentas xarici kivə istinadən dünyanın 7 fərqli məktəbini təqdim edir. ABO İbtidai Məktəbi Amerikanın New Mexico ştatında yerləşən bu məktəb yerin altında tikilib. Tikili həm məktəb, həm də sığınacaq kimi istifadə olunur. 1962-ci ildə Rusiya ilə olan problemlərə görə tikilən sığınacaq və məktəbdə su quyusu, dezinfeksiya aparatları ilə yanaşı, yeməkxana, oyun zalları da var. Məktəb hələ də fəaliyyət göstərir. ELİF Məktəbi İslandiyada yerləşən bu məktəbdə uşaqlara 13 müxtəlif ELİF haqqında məlumat verilir. İnanca görə ELİF-lər insanlara bənzəsələr də onları gözlə görmək mümkün deyil. Yerli xalq ELİF-lərin varlığına inanır və onları yaşatmaq istəyirlər. Bu günə qədər 9000 insan bu məktəbdən məzun olub. Hamburger Universiteti McDonald's-a aid olan bu universitet məşhurdur. Universitetdə tələbələrə düşündüyünüz kimi hamburgerin necə hazırlanmasını deyil, idarəçilik öyrədilir. Belə ki, məzunlar fast food firmalarını idarə edirlər. Universitetin Tokyo, London, München və Şanxayda filialları var. Bu universitetə qəbul olmaq, Harvard Universitetinə qəbul olmaq qədər çətindir. Yakutiya Məktəbi Hava şəraitindən asılı olaraq burada uşaqlar valideynlərindən uzaq məktəbin yataqxanasında yaşayırlar. Yakutiyada məktəblər çadırda fəaliyyət göstərir. Orestad Məktəbi Danimarkanın Kopenhagen şəhərində yerləşən bu məktəb görüntüsü və şagirdlər üçün yaradılmış şəraiti ilə hər kəsi heyrətləndirir. Ənənəvi dərs otaqlarının əksinə burada şagirdlər dairəvi masada və sərbəst halda dərslərə qoşulurlar. Məktəbdəki bütün dərs vəsaitləri elektrondur. Riyaziyyat, tarix dərsləri ilə bərabər burada şagirdlərə media, mədəniyyət, idarəçiliyə dair əlavə dərslər keçirilir. Mağara Məktəb Mağara məktəbi Çinin cənubunda yerləşir. Burada yaşayan insanların maddi vəziyyətləri çox aşağıdır. Bu, onların təhsil həyatına da təsir edib. Məktəb tikməyə maddi təminatı olmayan əyalət rəsmiləri mağaradan məktəb kimi istifadə edir. Müxtəlif yaşlarda olan 186 şagird burada təhsil alır. Sinif, yeməkxana, oyun zalları mağaranın içində yerləşir. Şagirdlər təhsil almaq üçün mağaraya 2 saat piyada yol gəlirlər. Üzən Məktəb Muson yağışları nəticəsində Bangladeşdə hər il bir çox kəndlər, evlər suyun altında qalır. Şagirdlərin təhsildən geri qalmamaları üçün üzən məktəb yaradılıb. Məktəb uşaqların evinə gedib, götürür və dərs bitəndən sonra da ailələrinə təhvil verir. Bangladeşdə 23 ədəd üzən məktəb var.